1952-ci ildə İmişli rayonunun Qaradonlu kəndində dünyaya göz açıb. İlk ali təhsilini Azərbaycan Dövlət Pedagoji İnstitutunun Filologiya Fakültəsində alıb. Daha sonra təhsilini Bakı Dövlət Universitetinin Hüquq Fakültəsində davam etdirib. 1992-ci ildə həyat onun yolunu Səs qəzetindən salır. Orada baş redaktorun birinci müavini vəzifəsində çalışır. Elə həmin dövrdə də fəaliyyətini siyasi arenada davam etdirir. O, Yeni Azərbaycan Partiyasının yaradıcılarından biri olub. Millət vəkili kürsüsündə isə birinci və ikinci çağırış zamanı seçilərə yerləşib. Fəaliyyət göstərdiyi dövrdə mətbuatla sıx əməkdaşlıq edib. Ona bir zamanlar jurnalistlərin sevilən müsahibi də demək olar. Bir müddət sonra isə 4 il İstanbul şəhərində Azərbaycan Respublikasının baş konsulu kimi fəaliyyət göstərib. Azərbaycan Yazıçılar Birliyi İdarə Heyətinin üzvü seçilib. Qızıl qələm mükafatına layiq görülüb. İctimai-siyasi sahədə göstərdiyi fəaliyyətinə görə Azərbaycan Respublikasının tərəqqi medalına, ilin diplomatı mükafatına və əməkdar jurnalist fəxri adına layiq görülüb. Bir sıra hekayə və povestin müəllifidir. Beləliklə, studiyamızın bugünkü qonağı, dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin birinci müavini Səyyad Arandır. Səyyad müəllim, xoş gəlmişsiniz. Xoş gününüzə gəlin. Vaxtilə dövrünüz var idi, parlayan dövrünüz. Yəni, nə zaman televizora yandırsaydın, mütləq sizi çıxış edən görmək olardı. Hansı qəzetə baxsaydın, sizin müsahibənizi görmək olardı. Düz onda saytlar aktiv deyildi, yalnız qəzet və televiziya idi fəaliyyət göstərən. Və bir müddətdən sonra sizinlə bağlı bütün məlumatlar kəsildi və demək olar ki, o qədər gözümüzün alışdığı bir insanı görməməyə alışdıq artıq. Xeyli vaxtdan sonra sizi yenidən bax bu studiyada görməyimə, sizinlə yenidən üzbəüz əyləşməyimə çox məmnunam. Daha sonra nələr oldu? Niyə görünmədiniz? Əslində, mənim üçün hər şey aydındır. Amma əlbəttə, ictimaiyyət üçün, tamaşaçılar üçün müəyyən bir fasilə oldu. Məsələ burasındadır ki, mən iki çağırış deputat seçiləndən sonra bir ildə yafta işlədim və 2006-cı ilin oktyabrında Azərbaycanın İstanbul şəhərində baş konsul vəzifəsinə göndərildim. 4 il orada işlədim, 2010-cu ildə qayıtdım və daha bir il Milli Məclisdə çalışdım. Sonra isə artıq 5-ci il tamam oldu, dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin birinci müaviniyəm. O 10 illik deputatlıq dövrüm təbii ki, mənim siyasətçi həyatım idi və bir siyasətçi kimi də daim hadisələrin fövqündə olmalıydın. Aktiv olmalıydın, cəmiyyətin həyatı ilə bağlı bütün proseslərdə iştirak eləməliydin, çünki sən millət vəkilisən. Və bu vəkil sözü son dərəcə böyük bir məsuliyyətdir, həm də hər hansı bir insanın üzərinə qoyulan vəzifədir, ağır məsuliyyətdir. Deputatlıq dövrümdə, bəli, mən fəal idim. Çünki Yeni Azərbaycan Partiyasının yaradıcılarından biri hesab olunurdum. Bəli. Partiya xətti ilə deputat seçilmişdim və o dövrün də bu istiqamətdə istər müxalifət liderləri ilə debatlarda, istər siyasi müzakirələrdə, siyasi proseslərdə ölkə daxilində baş verən, eyni zamanda xaricdə də bir çox keçirilən tədbirlərdə iştirak edirdim və bu fəallığım göz önündə olurdu. Hansı bir jurnalist zəng vursaydı da bütün suallara mövqe almaq olurdu. Bəli, təbii. Bir neçə insan var idi ki, mütəmadi olaraq jurnalistlərlə çalışırdı. O, mənim vəzifə borcum idi. Mən partiyanın ideologiya şöbəsinin müdürü idim. Uzun müddət bu vəzifədə çalışdım. Və o suallara cavab vermək, jurnalistlərlə daimi təmasda olmaq həm də vəzifə borcum idi. Bu, belə olmalı idi. Sonra, əlbəttə, istiqamət dəyişdi. Dediyim kimi, son 5 ili mən dini qurumlarda birinci müavin kimi fəaliyyət göstərirəm. Və öz sahəm üzrə adətən çıxış edirəm. Bu da demək olar ki, ayda bir və yaxud iki dəfə olur. Amma deputat kimi hər an jurnalistlərlə təmasda idim, mətbuatda idim, müxtəlif televiziya kanallarında idim və həyatım belə keçirdi. İndiki də şəraitimlə narazı deyiləm. Yenə də mən hesab edirəm ki, xüsusən çalışdığım dövlət komitəsi, yeni qurumlarla iş üzrə dövlət komitəsi, bugündə artıq cəmiyyətin işçilərinə qədər tanıdığı mühüm qurumlardan biridir. Təbəzzükarlıqdan uzaq olmasın, bizim necə fəaliyyət göstərdiyimiz, necə çalışdığımız bütün Respublika ictimaiyyətinə bəllidir.
Mən digər sualları verəcəm. Elə indi hazırda çalışdığınız qurumla bağlı da suallarım olacaq sizə. Amma siz danışdıqca mənim gözümün önündə və beynimdə bir fikir dolaşırdı. Hansı sizə daha münasib idi? Millət vəkili olaraq fəaliyyət göstərmək, yoxsa konsul olaraq? Tam səmimiyyətimlə deyirəm ki, bütün işlər. Həm millət vəkili olmağım, həm baş konsul olmağım, həm də indi birinci mavin kimi fəaliyyət göstərməyim. Məsələ nədədir? Mən ümumiyyətlə çalışdığım sahəni ürəkdən sevirəm və bütün biliyimi, gücümü, qüvvəmi o sahədə qoymağa çalışıram. Çünki kamil bir palançı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. İnsan yarımçıq olmamalıdır. İnsan işlədiyi sahədə ya mərd, mərdanə işləməlidir, çalışmalıdır ya da ümumiyyətlə işləməməlidir, çıxıb getməlidir. Öz sahənin bilicisi olmalısan. Yəni, sevərək xidmət edirəm, deyirsiniz. Mütləq, Müşfiq də deyirdi, yaratdığın şeyi sevərək yarat. Hamıdan yüksək ol, hamıdan baş ol. Ya yüksək ol, baş ol, ya da ki, ümumiyyətlə çıx get, işləmə. Yarımçıq işləmək olmaz. Yenə də bir yarımçıq dedim, yadıma məşhur bir ifadə düşdü. Bir gün aspiranturada oxuyanda Səməd Vurğunun adı dərsə geçkənlər siyasında çəkilib. Səməd Vurğun qalxıb çox ciddi şəkildə etiraz eləyir. Sanki elə bil ki, bunu belə pis formada təhqir eləyiblər. Deyir, mənim adımı pozun oradan. Bir də mənim adımı belə siyahlara yazmayın. Deyirlər ki, sən niyə belə əsəbləşirsən? Niyə yüzümdən çıxdın? Bu, nə olub ki? Deyir, necə yəni nə olur? Mən dərsə ya gələrəm, ya da gəlmərəm. Gecikmək yarımçıq adamın işidir. Mən yarımçıq adam deyiləm. Bax, bu mənada mən hesab eləyirəm ki, hər bir insan işlədiyi sahənin həm incəliklərini bilməlidir, həm onun mükəmməl mütəxəssisi olmalıdır, həm də onu sevərək yaşamalıdır. Aydındır. Səhət müəllim, konsul çalışandan sonra deyərdim ki, Azərbaycandakı olan siyasi fəaliyyətinizin ardı, davamı Türkiyədə davam etdi. Konsul olaraq Azərbaycanı təmsil elədiniz. Mənə maraqlıdır ki, hansı işləri gördünüz? Hansı işlər sizin adınızla bağlıdır? Aha, deməli, konsulluğuna səfirliyin fərqindəyim. Səfirlik siyasi vəzifədir. Konsulluq daha çox mədəni, kütləvi, mənəvi əlaqələrin inkişafı ilə, bu əlaqələrin yaradılması ilə və daha çox mədəniyyət məsələləri ilə bağlı bir sahədir. Səfirin dövlət adından nota vermək, etiraz etmək hüququ var. Konsul isə bu istiqamətlərdə bir qədər aşağı vəzifədir. Arxa cəbhədə. Onun fəaliyyətinin əsas istiqaməti mədəniyyət istiqamətlidir. Mən deməli, İstanbulda baş konsul işləyərkən xüsusən azərbaycanlı uşaqlarla bağlı, tələbələrlə bağlı ciddi işlər görürdüm. Çünki bilirdim ki, onlar qutarıb gələndən sonra Azərbaycanda müxtəlif vəzifələrdə işləyəcəklər. Və mən işlədiyim dövrdə biraz narahat və çətin dövrü idi. O zaman bizim oxuyan tələbələrimizi bir sıra qüvvələr özlərinə tərəf çəkib, öz məqsədləri üçün istifadə edirdilər. Və bu uşaqlarda, bu tələbələrdə bir qədər yox, belə deyərdim ki, əməlli başlı etirazçı ruhu var idi. Özdə hər şəyə etirazçı ruhu. Bir sıra məsələlər barədə tamamilə yanlış mövqe tuturdular. Azərbaycan dövlətçiliyinin mənafiyyələrini layiqincə qorumurdular. Mən bu uşaqları tam dövlətçilik ruhunda, azərbaycançılıq ruhunda tərbiyə eləmək üçün onlarla ən müxtəlif tədbirlər keçirirdim. Birincisi, Ulu Öndərin adı ilə bağlı futbol yarışı keçirirdim. Ora çağırırdım İstanbuldan başqa, Ankaradan, Eskişəhərdən, Konyadan, Bursadan, İzmirdən azərbaycanlı tələbələri. Futbol turniri təşkil edirdim. Bu turnirlərdə Azərbaycandan bizim İctimai Siyasi Şuranın sədri, prezidentin köməkçisi hörmətli Əli Həsənov, o zaman təhsil naziri Misir Mərdanov, Milli Məclisin vitse-spikeri Bahar xanım Muradova, Allah rəhmət eləsin, Milli Məclisin sədri Murtuz Ələsgərov və bir çox digər başqa deputatlar iştirak eləyiblər. Yəni, bunlar fotolarda qalır. Məqsəd bu uşaqları həm dənizi olmayan ölkələrdən İstanbula gətirmək, onların istirahətini lazımı şəkildə qurmaq, təşkil etmək idi. Bütün xərclər baş konsulluğun hesabına idi. Bəli, bəli. Birinci, ikinci, üçüncü yeri tutanlara, komandalara 1000, 800, 600
məbləğində para ödənilirdi. Mən onlar üçün formalar tikdirirdim. Tutaq ki, 10 komanda gəlib, 10 cür forma tikdirirdim və onların hərəsi, necə deyirlər, öz formasına çıxış edirdi və o formadan bilinirdi ki, bu hansı şəhərin komandasıdır. Bütün o formalar, getirlər və s. o futbol üçün lazım olan idman ləvazimatları o uşaqlara bağışlanılırdı xatır olaraq. Sonra mən Ulu Öndərin anadan olması münasibəti ilə müsabiqə elan eləyirdim. Heydər Əliyevin siyasi fəaliyyəti haqqında, Azərbaycana gətirdiyi yeniliklər, Azərbaycan yolunda etdiyi xidmətlər barədə və yenə də mütləq həmin tələbələri mükafatlandırırdım. 500, 400, 300 lirə onlara mükafat verirdim. İkinci ildən başlayaraq isə kimsə kənarda qalmasın deyə bütün uşaqlara həvəsləndirici mükafat təyin elədim və müsabiqədə iştirak eləyib birinci, ikinci, üçüncü yeri tutmayanlar əvəzində yazdıqları məqalələrə görə 100 manat 100 lirə məbləğində həvəsləndirici mükafatlar alırdılar. Sonra bu əsərləri yığıb kitab halında çap elətdirirdim. Həm Türkiyədə yayırdım, Azərbaycana göndərirdim. Eyni zamanda həm uşaqlara verirdim. Bundan başqa təbii ki, Azərbaycanın İstiqlal günündə, yeni il münasibəti ilə, Ramazan bayram münasibəti ilə diasporun nümayəndələrini dəvət edirdim. Eyni zamanda orada oxuyan tələbələri də dəvət edirdim və onlar da o tədbirlərdə iştirak edirdilər. Bizim bir Azərbaycan xalqının yetirməsi var, Teymur Sadıqov. Bu, ODTÜ-də oxuyurdu. Orta Doğu Texniki Universiteti, qısaca ODTÜ deyirlər buna. Bizim təhsil üzrə müşavirimiz Nəcibə xanım Qaraxanova mənə dedi ki, Səyyad müəllim, bizim bir pırlanta tələbəmiz qutarır. O, ODTÜ-nün tarixində görünməyən bir iş görüb. Dedim, nədir ki o? Dedi, o, rektorun əvəzindən məclisi açıq elan eləyəcək və sözü rektor qarşı gələn qonaqlara verəcək. Dedim, bu nə münasibətləndir? Dedi ki, o oğlan, Teymur Sadıqov, bütün oxuduğu müddətdə həm imtihanları, zaçotları və s. elmi məqalələri filanı yalnız və yalnız ən yüksək qiymətə layiq görülüb. ODTÜ-nün tarixində bu, o deməkdir ki, belə bir uğurla bu universiteti qutaran adam məclisi açmaq şərəfinə nail olur. O gəlir, himni çaldırır, yəni deyir ki, ayağa qalxın, Türkiyə dövlətinin himni çalınacaq. Bu sözü o tələbə deyir. Və ondan sonra da o çıxış eləyir, sonra sözü rektora verir, sonra millət vəkillərinə və başqalarına. Mən də hədiyə götürdüm, apardım və təbii ki, bir bayraq da götürdüm. Onu Azərbaycan televiziyasında göstərmişdilər, Türkiyədən də baxanlar görmüşdülər. Və o məqamda mən bu böyüklüyü, bu əzəməti hiss elədim və qəlbim doğrudan çox sevindi. Getdim bayrağı çiyninə atdım, qucaqladım, öpdüm, hədiyəsini verdim və çox böyük qürur hissi ilə qayıtdım, gəldim. Və sonra onu mən izlədim ki, görüm nə olacaq. Amerikanın 5 universitetinə CV göndərdi. 5 universitetin 5-i də Teymur Sadıqovu qəbul elədi. Amma o özü seçdi, Kaliforniyada Uzay Bilimlər Fakültəsi, belə bir şey. Mən sonra gəldi, böyük belə minnətdarlıq hissi ilə mənə də kiçik hədiyə gətirmişdi yayda. Soruşdum ki, Teymur, ümumiyyətlə, sahən nədir? Nə ilə məşğulsan? Dedi, Səyyad müəllim, demək biraz çətin olacaq. Belə sadə deyim də, kosmosdan o tərəfə. İndi o oğlan NASA-da işləyir. Neçə il bundan əvvəl, mən bilmirəm, haradasa oxumuşdum ki, yeganə Azərbaycanlı odur NASA-da olan. Tamamilə doğrudur. Yeganə Azərbaycanlı bizim Teymur Sadıqovdur. Mən hesab edirəm ki, bir 30 yaşı ola ya olmaya, bax belə, ya 31 tutaq ki, belə o yeganə Azərbaycanlıdır ki, orada işləyir, orada çalışır. Bax, yəni o oğlan tez-tez gəlib gedirdi, mən də ona diqqət eləyirdim və deyin, nəyinə diqqət eləyirdim? Onun bahalı geyinməyinə mi? Onun tutaq ki, cızdan kənara çıxan hərəkətlərinə mi? Yox, çox sadə geyinirdi. Olduqca sadə geyinirdi və qeyri-adi bir xüsusiyyətinə də deyim onu, bu Azərbaycanlı tələbələrimiz eşitsin. O oxuya-oxuya öz təqaidimdən evlərinə pul göndərirdi, Türkiyədə oxuyanda. Sadə bir ailənin oğlu idi. Anası operator idi neft sahəsində. Atası müəllim idi.
amma istedadlıydı. Və bu uşaq ümumiyyətlə təbii ki, geyimə filana başqa şeylərə fikir vermirdi, günün başqa yerlərdə keçirmirdi. Əgər elə keçirsəydi, o gedib nasiyə düşə bilərdi mi? Çox parlaq şəkildə təhsilini başa vurdu və çox xoşbəxtəm ki, tutaq ki, bu uşağın müəyyən mənada fərqlənməsində, formalaşmasında mənim də cüzi bir əməyim olub. Sonra orada müəyyən tələbələrlə mən onlara Azərbaycanın gələcəyi kimi baxırdım. İndi onların bir çoxu işləyir Bakıda və onlar çox şöhrətlidirlər. Məsələn, Rəşad Şolan. Ay, nə danışırsınız? Salamlayıram Rəşad Şolanı. Çox dəyərli bir həkimdir. Sonra Mir Kazım Kazimi, Mircəlal Kazimi. O da İzmirdə oxuyurdu o da. İzmirdə oxuyurdu amma bir müddət burada çalışdı. Transplantasiya sahəsində. Bəli, bəli. Çalışır və çox uğurlu bir həkim kimi fəaliyyət göstərir. Sonra Hikmət doktor. Neyrocərrahiyyədə işləyir. Beyin cərrahıdır uşaq. Necə seçilmişdilərsə hamısı çox ciddi şəkildə elmlə məşğul olurdular və onların həyatı sözün həqiqi mənasında bizim dahi alimlərdən bəhs eləyən filmlərdə olduğu kimi göstərilirdi. Yalnız elm, kitabxana, yurt evləri deyirlər onlar, yurtlar. Başqa onların kənara çıxan məqamları olmurdu. Sonra gəlib Azərbaycanda plastik cərrahi ilə məşğul olur. Ayaz Aslan. Bəli, eşitmişəm. Çox yaxşı bir həkimdir Ayaz Sonra doktor. Sonra Fərid doktor var, ürək həkimidir, terapevtdir. Bu adamların Azərbaycana gətirilməsində, təbii ki, həmişə gələndə, məsələn, bizim hörmətli Əhliman müəllim, Əmir Aslanov, dəyərli insan. Allah rəhmət eləsin, Fəxrəddin doktor, bəli. Kasparın keçmiş baş həkimi və mənimlə mütləq o şəhərlərə gedirlər və mənə deyirlər ki, sən də bizə qoşul, bu uşaqların Azərbaycana qayıtmasında kömək elə. Və mən də təbliğat işlərində iştirak eləyirdim. Həm Əhliman müəllimin, həm Fəxrəddin doktorun rəhmətliyin onlara çox təsir olurdu. Və o uşaqların bir çoxu qayıdıb gəldilər. Bugün məhz onlar məşhurdur. Çünki gözəl oxuyublar. Həm də sadə ailələrin uşaqlarıdır. Rəşad Şolan o qədər çox sadə bir insandır ki, yəni mən onun şahidi olmuşam, onun kimi digər həkimlər də var ki, yəni orada təhsil alıb gəlmişlər. Çox sadə insanlardır. Eynişdeyin Amerikaya təzcə getmişdi. Alim dostlarından biri bunu qarşılayır, görür ki, bu çox pis görkəmdədir. Kostyum əzik-üzük, qalstuk belə tamamilə təsadüfən belə bağlanıb, az qalır sürüşüb düşsün, ayaqqabı bərbad gündə. Dostları deyir ki, sən buna geyimdir geyimsən. Ax, sən eynişdeyinsən, ayıb deyilmi? Deyir, nə olsun? Onsuz da Amerikada məni heç kim tanımır. 10 ildən sonra o dostları təzdən bununla görüşürlər. Görürlər, bu yenə də bərbad geyimdədir. Və buna sual verirlər ki, ayıb deyilmi belə geyinirsən? Ax, sən eynişdeyinsən? Deyir, nə olsun ki? Onsuz da mənə hamı tanıyır. Əsas elmi mükəmməl öyrənməkdir. Əsas öz sahəni mükəmməl bilməkdir. Qalan şeylər elə-belə ötəri xüsusiyyətlərdir. Səhət müəllim, mən düşünürəm ki, siz çox belə dolğun, önəmli məlumatlar verdiniz və saatin necə keçdiyinin fərqinə varmadım. Birinci blokumuz artıq bitdi. Reklamlara baxmağın zamanıdır, dəyərli dostlar. Daha sonra buradayıq. Sizin yanınıza çoxlu insanlar gələcəklər. Siz onları oturduğunuz vəzifə kürsüsündə qarşılamayın. Mütləq ayağa durun və o allı-güllü, böyük kabinetinizin ortasında onları qarşılayın. Sonra yenidən qayıdıb vəzifə kreslonuzda oturmayın. Sizin vəzifə stolunuzun qarşısında balaca stol olacaq, miz olacaq. Onun arxasında üz-üz oturun. Dərhal çay gətirdirin. Əlinizi birinci qəndə uzatmayın. Şokolada uzadın. Çünki siz qəndə uzatsanız, sizin qarşınızdakı da utanıb qəndə uzadar. Bəlkə heç o bir ayda şokolad yemir. Sizdən çoxlu xahişlər olacaq. O xahişlərin bir çoxunu siz yerinə yetirə bilməyəcəksiniz. Həmin adamları elə yola salın ki, onlar sizdən inciməsinlər. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədrinin birinci mavinisiz. Nə kimi işlər görmüsünüz? Hazırda vəziyyət nə yerdədir? Nə kimi dəyişikliklər var? Yəni, mətbuatın, insanların xəbərsiz olduğu məqamlar varmı? Bütün fəaliyyətimiz cəmiyyətin gözünün qabağındadır. Əvvələ deyim ki, başlıca vəzifəmiz dini maarifləndirmə işidir. Eyni zamanda icmaların inkişaf etdirilməsi, milli mənəvi dəyərlərin yüksəldilməsi, biz təkcə İslam
dini icmaları ilə işləmirik. Biz Azərbaycanda fəaliyyət göstərən üç səmavi dinin üçünün də nümayəndələri ilə əlaqədəyik, işləyirik və onların da bütün problemləri, qayğıları, xüsusən bizdən asılı olan səbəblərlə bağlı problemləri bizim tərəfimizdən həll olunur. İslam dini icmalarına maliyyə yardımı ayrıldığı kimi onlara da ayrılır. Eyni zamanda onlara ayrılan o maddi yardım bir dəfəlik verilir. 100 min manat, 200 min manat və s. və ilaxır. Biz Azərbaycanda heç bir ayrı seçkilik salmayaraq, ümumiyyətlə buna ağlımıza gətirməyərək, Azərbaycanda yaşayan bütün inanclı insanlara qarşı tam bərabər bir münasibət bəsləyirik. Azərbaycan tolerant bir dövlət. Bəli, Azərbaycan tolerantlığının ən parlaq nümunələrindən biri budur ki, Azərbaycanda fəaliyyət göstərən üç səmavi dinin üçünün də ibadətgahları bir kilometrdən də az radiusda bir-birinin ardınca düzülüb. Tamaşaçılar da xəyallarına gətirsinlər. Təzəfir məscidi, ondan 200 metr aşağıda Mixail Arxangel kilsəsi, ondan da 500-600 metr vağzala doğru gedəndə Qış Saray ərazisində yolun sağında Avropa yəhudilərinin sinagogu, yolun solunda Dağ yəhudilərinin sinagogu yerləşir. Dünyanın heç bir şəhərində bu qədər yaxınlıqda üç səmavi dinin üçünün də ibadətgahlarını təsəvvür etmək mümkün deyil. Ona görə ki, yoxdur. Və hər bir dinin nümayəndəsi bizdə çox azad şəkildə fəaliyyət göstərir. Öz ayin və mərasimlərini, dini adət-ənənələrini heç bir təzyiq, baskı olmadan həyata keçirir. Bunu biz demirik. Bunu David Wolf deyir. Kimdir David Wolf? Dünyanın tanınmış yəhudilərinin 50 nəfərindən biri. 2015-ci ilin dekabrında 50 nəfər heyətlə Azərbaycana gəlmişdilər. Bir çox yerlərdə oldular. Qırmızı qəsəbədə, Quba rayonunun, Bakının bir çox yerlərində, kilsələrində, sinagoglarında qəsdən baxırdılar ki, görsünlər, doğrudan mı bərabər şərait yaradılıb. O qaydandan sonra Amerikanın məşhur qəzetlərindən birində Azərbaycan Tri Azadlıq Oazisi adlı məqalə yazdı və göstərdi ki, əsl tolerantlığı görmək üçün dünyanın hər yerindən insanlar Azərbaycana getməlidirlər, orada öyrənməlidirlər. 2015-ci ilin sentyabrında indi birinci vitse-prezident hörmətli Mehriban xanım Əliyevanın başçılığı ilə Parisdə böyük bir tolerantlıqla bağlı tədbir keçirildi. O tədbirdə Parisdəki Yəhudi icmasının böyük rabbini söylədi ki, mən yaxınlarda Azərbaycanda olmuşam və orada sözün həqiqi mənasında azadlığın, demokratiyanın biz yəhudilərin simasında nəyə qadir olduğunu görmüşəm. Biz Parisdə, öz kilsəmizdə mərasim nəğmələrimizi oxuyanda polis gəlib bizi içərdən bayraq atır, qapını bağlayır, biz bir ilə, iki ilə güclə icazə alıb yenidən o qapıları açırıq və bizə bəhanə gətirirlər ki, siz ictimai əsayişi pozdunuz. Səsiniz ucadan gəldi, insanlar səksəndilər, narahat oldular. Amma deyir, biz Melih Yevdayevin sinagogunda səsimizi başımıza atıb oxuduq, heç kim gəlib bizə bir kəlmə söz demədi. Biz bu mənada Mehriban xanıma çox böyük təşəkkürlər elədi, Azərbaycan xalqına təşəkkürlərini çatdırdı ki, biz həqiqi mənada tolerantlığın nə demək olduğunu Azərbaycanda öyrəndik. Bu, bizim xalqımızın tarixi ilə bağlıdır, genezisi ilə bağlıdır, milli kökü ilə bağlıdır. Tarix boyu Azərbaycan İpək yolunun üstündə yerləşən ən mühüm nöqtələrdən, məkanlardan biri olub. Tarix boyu Şamaxı, Dərbənd, Naxçıvan, Bakı, Təbriz İpək yolunun əsas dayanacaq nöqtələrindən biri olub. Həm Azərbaycan xalqı gəlib gedən bu xalqlardan öyrənib, eyni zamanda özünün əldə etdiyi nailiyyətləri, mədəniyyəti bu xalqlara aşılayıb. Bizdə tarix boyu hətta hökmdarlarımızın da həyatında qarışıq nikahlar olub. Xristiyan mənşəli, Yəhudi mənşəli qadınlarla evliliklər olub. Ona görə deyirəm ki, bu tarixi kökümüzlə bağlıdır.
və heç vaxt bu Azərbaycan deyilən ərazidə yaşayan aborigen millət, yəni biz heç bir xalqa üstdən aşağı baxmamışıq, təyinə etməmişik, baskı yapmamışıq. Bizi təhlil edən və bizə gələn dünyanın ən müxtəlif dinlərinin nümayəndələri heyrətlə o faktı özləri üçün kəşf eləyirlər ki, Azərbaycanda heç vaxt nə milli zəmində, nə də dini zəmində qarşı durma olmayıb. Aydın da, keçmişlə yaşayan insansız mı? Mütləq şəkildə. Məşhur ifadə var, keçmişinə tapança atsan, gələcək səni topa tutar. İnsan əlbəttə keçmişindən ayrıla bilməz, çünki keçmiş onun köküdür. Həm də keçmişə baxmaq, gələcək fəaliyyətində buraxdığın səhvlərdən ibrət götürüb, daha kamil, daha müdrük, daha ağıllı hərəkət eləmək üçün və münasib davranmaq üçün sənə stimul verir. Arxaya baxmaq, universiteti bir daha oxumaq kimidir. İnsan hərəkətlərindən, davranışından mütləq nəticə çıxardı. Daha təkmil bir formada həyatını davam elətdirməlidir. Bizim həyatımız üç hissədən ibarətdir. Keçmişdən, indidən və gələcəkdən. Belə bir şey deyim. Ümumiyyətlə, hər gün gecə saat 12-dən sonra həyatımız tarixdir. Tarixə çevrilir. Keçmişdə qalır, bir gün də qalsa, bir ildə qalsa, o artıq tarixdir. Gələcək həm bugünkü fəaliyyətimizdir və Allah ömür versə sabahki və sabahlardakı fəaliyyətimizdir. Bir də var, ümumiyyətlə, əbədiyyətə qovuşandan sonra səndən qalan nə olacaq? Peyğəmbər əleyhissalamın fikridir, deyəsən, əsl insandan iki mütləq yadigar qalır dünyada. Biri yaxşı övlad, biri də yaxşı kitab. Yaxşı kitab söz adamlarının naliyyətidir, dahilərin sərvətidir və həm də Allah onu özü seçib verir. Amma övlad məsələsində insan, belə deyək də, Allah Taala deyir ki, faili muxtar yaratmışam səni. Baxmaq üçün göz, yerimək üçün ayaq, düşünmək üçün baş, özünü müdafiə eləmək, yemək üçün əl vermişəm. Mən sənə lazım olan hər şeyi vermişəm. Bundan sonraki həyatdakı fəaliyyətin, o artıq sənin özündən asılıdır. Sən özünü necə aparacaqsan, necə övlad tərbiyə eləyəcəksən və həyata nə qoyub gedəcəksən. Bu mənada insan daim təkmilləşə-təkmilləşə gedir və həqiqi insan hər gün oxumalıdır, hər gün öyrənməlidir. Kimsə deyə bilər ki, o qədər işimiz, gücümüz var ki, rəhmətliyin oğlu, bu da laf deyəsən, arxayınçılığa çıxıb, nə hər gün oxumaq. Bəs sən düşünmürsən ki, insan hər gün nəsə beyninə, ürəyinə yığmasa, qəbul etməsə, o necə yaşaya bilər? Sən necə müasir insan ola bilərsən? Sən informasiyaları, laf sadə deyirəm, televiziyaların xəbər proqramını izləmirsənsə, ölkədə və dünyada baş verən hadisələrlə maraqlanmırsa, sən nə cür insansan? Səhət müəllim, mən istəyərdim ki, söhbətin bu yerində Ulu Öndərdən bir sitat gətirim. Onun sözlərinə görə, vəzifə insana heç bir şey vermir, sadəcə olaraq səlahiyyət verir. Qalan hər bir şey insanın zəkasından, ağlından, biliyindən, mədəniyyətindən asılıdır. Allah min rəhmət eləsən, mən o sözü biraz da genişləndirim və tarixi faktı, tarixi çıxışı deyim. Artıq 21-dən 22-sinə keçib noyabr 1992-ci. Yeni Azərbaycan Partiyasının Cəlil Məmmədquluzadə adına Dövlət Teatrında təsis konferansı keçirilib. Getmişik, yağış yağır, soyuq gündür, çox ağır bir vəziyyətdə Naxçıvanın. Ancaq biz siyasi şuranın ilk iclasını keçirmək üçün Naxçıvan Ali Məclisini kiçik zallarından birinə toplaşdıq. Orada bir daha Ulu Öndər gələcək fəaliyyətimizi bizə göstərdi, başa saldı və belə bir söz dedi. Siz hamınız gələcəkdə böyük insanlar olacaqsınız. Doğrudan da elə oldu. Bütün o məclisdə iştirak edən və seçilmiş o siyasi şuranın 51 nəfər üzvü, hamısı nazir, deputat, icra başçısı və digər sahələrdə məşhur və tanınmış insanlar oldu. Ulu Öndər davam elədi. Sizin yanınıza çoxlu insanlar gələcəklər.
Siz onları oturduğunuz vəzifə kürsüsündə qarşılamayın. Mütləq ayağa durun və o allı-güllü böyük kabinetinizin ortasında onları qarşılayın. Sonra yenidən qayıdıb vəzifə kreslonuzda oturmayın. Sizin vəzifə stolunuzun qarşısında balaca stol olacaq, miz olacaq. Onun arxasında üz-üzə oturun. Dərhal çay gətirin. Əlinizi birinci qəndə uzatmayın. Şokolada uzadın. Çünki siz qəndə uzatsanız, sizin qarşınızdakı da utanıb qəndə uzadar. Bəlkə heç o bir ayda şokolad yemir. Ona görə də əlinizi şokolada uzadın. Sizdən çoxlu xahişlər olacaq. O xahişlərin bir çoxunu siz yerinə yetirə bilməyəcəksiniz. Çünki sizin imkanlarınızdan və səlahiyyətlərinizdən kənar olacaq. Lakin həmin adamları elə yola salın ki, onlar sizdən inciməsinlər. Ümumiyyətlə, rəhbər vəzifələrdə çalışın, işləyərkən çalışın ki, insanları yola verməyi öyrənəsiniz. Yoxu da elə deyin ki, onun qəlbi sınmasın. Onu elə yola salın ki, o sizdən incimədən getsin və o kabinetinizi tərk edib gedərkən başa düşəcək ki, sizdən etdiyi xahiş sizin imkanlarınızın xaricindədir. Mütləq onu qapıya qədər, hətta katibənizin də otağından keçirərək yola salın. Onu oturduğunuz yerdə sağ olun, xudahafiz deməyin. Unutmayın ki, siz də həyatın hansı məqamındasa o adam kimi qəbulda gözləyə bilərsiniz. Və yaxud da ki, qəbulda gözləmişsiniz. Və yaxud da gözləmişsiniz. Və o qədər bizə müdrik sözlər dedi ki, təbii ki, biz hamımız həmin məsələləri öz həyatımıza tətbiq elədik. Və heç birimiz, necə deyərlər, boyumuzdan yuxarı tullanmadıq. Çünki o bizə həyatı göstərdi. Heydər Əliyevin ümumiyyətlə mənim həyatımda aydın məsələdir ki, misilsiz rolu olur. Və onu heç nə ilə müqayisə eləmək olmaz. Xoşbəylikdən qarşıma Ulu Öndərlə tanış olana qədər də gözəl insanlar çıxıb. Ancaq bunun zirvəsi Heydər Əliyevdir. Və Heydər Əliyevin sayəsində aydın məsələdir ki, mən tanındım, məşhur oldum, deputat oldum və bütün ölkə tanıdı. Ümumiyyətlə, belə bir söz deyim. Yer üzündə o nadir insanlardandır ki, Ulu Öndər. O, bu dünyanı tərk eləyib gedəndə heç kimə borcu qalmadı. Onun yolunda iğnənin gözü boyda xidmət göstərənlər bir çömçə müqabilində mükafat qazandılar, xeyir gördülər. O haqq dünyasındadır, amma bugün də Heydər Əliyevin çörəyini yiyənlər var. Nə mənada? Onun həyatından, onun siyasi fəaliyyətindən, onun ümumiyyətlə dünya siyasəti mövqeyindən bəhs eləyən kitablar yazılır. Elmlər namizədi, doktorluq dissertasiyaları müdafiə olunur və insanlar yenə də Heydər Əliyevin adı ilə bağlı çörək yeyirlər, yaşayırlar. Aydındır. Reklamlara bağlanırıq, daha sonra buradayıq. Dedim ki, sən mənim haqqımda nə deyə bilərsən? Mən sənin üçün kimə necə babayam? Dedi ki, baba, sən mənim üçün hər şeysən. Çox sözlərimi sənə deyirəm. Nəsə, bax, belə sözlər dedi. Mən həyəcanlandım. Açıqı, bu yaşıma baxmayaraq həyəcanlandım ki, uşaq, məsələn, mənim haqqımda bir neçə söz dedi. Sözlərin çoxunu tuta bilmədim həyəcanımdan. Həsən bəy Zərdabi özü söylüyür, deyir ki, əgər məndən soruşsaydılar ki, ən şərəfli peşə hansıdır, müəllimlik. O zaman cavab verərdim ki, müəllimlik. Siz nə düşünürsünüz? Müəllimlik fəaliyyəti ilə yəqin ki, çoxdan vidalaşmışsınız, pedagoji fəaliyyətlə məşğul deyilsiniz. Doğrudur. Mən müəlliməm. Belə deyək, müəllim oğlu müəlliməm. Həyatım müəllim ailəsində keçib. Atam həmişə işdən gələndə, keçmişdə 50-ci illərdə, 60-cı illərin əvvəllərində çesunça kostyum deyilən bir paltar növü var idi. Eyni parçadan tikilirdi. Aran rayonlarında daha çox dəbdə idi. Çünki ipək idi, qolu da kəsik olurdu burada. Bəli. Və o şərait üçün, o istiyi üçün münasib paltar idi. O çesunça kostyumun cibində həmişə işdən gələndə qəzet gətirərdi. Mən dünyanı dərk etməyə başlayanda ağlım belə kəsdi ki, həyat ondan ibarətdir ki, işə gedirsən, işdən qayıdıb gələndə ya özünlə qəzet gətirirsən, ya da kitab gətirirsən, onu da tutağacının altında bu dəmir krabatın üstündə oturub oxuyursan və sonra da yatırsan, çörək yersən, yatırsan və səhərsə yenə durub işə gedirsən, yenə eyni qaydada. Mən həyatı belə dərk elədim və gözüm açandan evdə Lev Tolstoyun, Teodor Dostoyevskinin, Rəşad Nuri Güntəkinin,
Məhəmməd Səid Ordubadinin və s. romanlarını gördüm. Mən çox erkən mütaliəyə başladım. Çox-çox sonralar Dostoyevskinin bu sözünü oxudum və gülümsədim. Mən boş-boş və veyil-veyil gəzən adamları gördükcə öz-özümə deyirəm, təkcə mütaliə bütün ömür üçün kifayət eləyər. Sonra, çox qəribədir, bu Krupskayanın sözüdür. Evdə kitab olanda insan tənha olmur. Bu da Qorkinin sözüdür. Məndə olan bütün yaxşı cəhətlərə görə kitablara boşlayam. Qorkinin o uşaqlığı var idi, o necə qulluq elədiyi ağanın yanan şamlarının qırıntılarını yığıb, onları Bəli. Təzədən yoğurub, bir ip düzəldir. Şam işığında oxuyurmuş. Şam işığında gecələr oxuyurdu. Bəli. Mənim üçün o çox adi bir şey gəldi və düşündüm ki, Qorki bunu nə böyük matahla təqdim eləyir. Və insan nədir oxuyar ki? O qədər kitab oxumağa alüdə idim ki, çox erkən başlamışdım. 5-6-cı sinifdə Qınız qələmi, Dumanlı Təbrizi, Döyüşən şəhəri, Ordubadinin əsərlərini, Gizli Bakını və s. oxumuşdum. Azərbaycan yazıçılarının bütün əsərlərini oxuyurdum. Atam ədəbiyyat müəllimi idi. Təbii ki, ədəbiyyat müəlliminin evində hər şeydən çox kitab olardı. Həm də o dəbdəydi axı. Həm də dəbdəydi. Hamının evində kitab olmalı idi. Oxudum, oxumadın. Günay xanım, dəmir yolçu maşinistlər var idi bizim rayonda. Onlar mərkəzi kitabxanaya gələndə, indi o dəbdə deyir, keçmişdə tor setkalar olardı. Yəni ona kartof, soğan və s. ərzaq məhsulları bazardan alıb aparardılar. O tor setka cibə qoymaq üçün münasib idi. Bir də var, böyüksən bir, gərək bunu əlində sürüyəsən. Amma o tor setka daha münasib idi, onu ciblərinə qoyurdular. Həmin o, hətta maşinistləri deyir, amma ziyalılar bir yana. Onlar kitabxanaya tor setka götürüb gətirirdilər. Kitab götürəndə 8-in, 9-un, 10-un, 12-sin götürürdülər. Aparıb bir aydan sonra o kitabları qaytarıb gətirirdilər. Əlifba dəyişəndə nə edirsiz bəs o kitabları? Onların bir çoxu qalır. Amma mən xoşbəlikdən biri sizdə seriya, silsilə əsərlər çap olundu. Prezident İlham Əliyevin sərəncamı ilə klassik Azərbaycan ədəbiyyatını və müasir Azərbaycan ədəbiyyatının ən gözəl nümunələri Latin əlifbası ilə çap olundu. Tərəfindən Latin əlifbası ilə çap olundu. O kitabları da yığmışam. Köhnə kitablarım da qalır, təzə kitablarım da qalır. Amma köhnə bir tarixdir. İstər istəməz insanı alır. Şübhəsiz, onu oxuyanda oxuduğun məlumat, bilgi sənə daha tez yapışır, daha tez qəlbində qalır. Darıxırsınızmı müəllimlikdən ötürü? Müəllimliyi qəlbən sevmişəm və arzum bu idi ki, müəllim olum. Atam məni tez məktəbə qoymuşdu. Mən sürətlə əlifbanı öyrəndim və orta məktəbdə deyim, texniki fənlərdən zəif idim. Onları dərk eləyə bilmirdim. O fənlər məni cəzb etmirdi. Ancaq mən humanitar fənləri çox sevirdim və bu humanitar fənləri sevməkdə mənə 7-ci sinifdə çox zəhmli və zabitəli tarix müəlliməm var idi. Əminə Məhərrəmova. O sevdirdi. Gedib müəllimlər otağında mən dərs danışandan sonra çox heyranlığını bildirmişdi və atama demişdi ki, Adil, səni təbrik edirəm. O zaman belə danışıq forması yox idi. Biz bilirdik ki, Komsomolda və yaxud rayonun tədbirləri olanda fəxri fərmanlar verirlər. Fəxri fərmanı verən ya Komsomolun birinci katibi, ya Partiya Komitəsinin birinci katibi deyirdi ki, təbrik edirəm. Bu məqamın sözü idi. Başqa mənada, təbrik edirəm insanlar arasında, bu belə bir ifadə yox idi. Müəllimənin heyranlığı o dərəcədə çox olmuşdu ki, gedib içəri girən kimi demişdi ki, Adil hardadır? Demişdilər ki, atam qarderobdan çıxıb ki, burdayam Əminə müəllimə və sonralar mənə deyir ki, düşündüm ki, yəqin sən nəsə pis bir iş görmüsən və yaxud pis dərs danışmısan, Əminə hörmətli xanım müəllimədir. İndi bu mənə sənin haqqında pis söz deyəcək və çox pis oldum. Birdən qayıtdı ki, Adil, səni təbrik edirəm. Deyir, məhəddəl qaldım. Dedim ki, niyə? Dedi ki, sənin nə gözəl oğlun var, nə savadlıdır, nə yaxşı nitqi var onun. Adil, ondan müğayət ol. Atam sevincindən uçmuşdu və orta məktəbi qutaran kimi Pedagoji Universitetin filologiyasına daxil oldum. Səhət müəllim, bəs neyindir əməkdar müəllim yox, əməkdar jurnalistsiz? Çünki mən həm də siyasi fəaliyyətə jurnalistikadan gəldim. Jurnalistika sahəsində uzun müddət fəaliyyət göstərdim. Demək, jurnalistika sahəsini daha çox sevmişsiniz? Yox, sadəcə olaraq bu sahədə işlədim və gözə görükən nailiyyətim bu oldu. Hə, müəllimlik təltifatımdan bağlı deyim, 26 yaşımda, o zamanın ifadəsi ilə desəm, SEKA VLKSEYM-in, yəni Ümumittifaq Komünist Gənclər İttifaqının ən yaxşı komsomolçu müəllim adını aldım. 1978-ci ilin sentyabrında. Müəllimlik mükafatlarım çox olub. Avqust konfransında
Uzun illər 5 nəfər yaxşı müəllimin adı çəkilirdi. 4 nəfər həmişə dəyişirdi, mənim adım qalırdı. Həyat yoldaşınızla bərabər oxudunuz, düzdür? Orta məktəbdə, institut illərində, sonra bərabər çalışdınız. Bərabər də çalışdıq. Hə, qəribə bir şey deyim sizə. Bir dəfə hansısa mətbuat orqanına intervyu vermişdim. Orada belə ailə ilə bağlı sual vermişdi ki, həyat yoldaşınız kimdir, nə vaxt tanış olmuşsunuz, haradandır? Demişdim ki, heç nə, tanışsa da olmağa ehtiyac olmayıb. Həyatımızın 6-7 ilindən başqa bütün ömrümüz birlikdə keçib. Onu manşetə çıxarmışdı. Bütün dostlar, qohumlar zəng eləmişdi ki, 6-7 il nə olub? Sən İstanbulda 4 il işlədin, sonra da 3 il orada qaldın, gəlmədin. 7 il onu deyirsən. Hamıya deyirdim ki, yazını axıra qədər oxu. Yox, deyirdim ki, kişi, yazını axıra qədər oxu. İndi mən durub hamınıza izahat verməliyəm. Onu elə başa düşmüşdülər. Və demişdim ki, həyat yoldaşım sinif yoldaşımdır. Yəni 10 il bir yerdə oxumaq, sonra da gəncəyik. Yəni 7 yaşında məktəbə getmişsiniz? Yəni bərabər... Mən əslində 6 yaşımda getmişdim, bəli. Amma xanımım 7 yaşında getmişdi. Təbii, bir sinifdə oxuduq, A sinifində. Çalışır indi həyat yoldaşınız? Yox, təqaüddədir. Neçə övladınız var, neçə nəvəniz var? 3 oğlum var, 7 nəvəm var. Nəvələrinizin biri Yunan dilində təhsil alır. Slavyan Universitetinin Yunan dili fakültəsində oxuyur. Bu il qəbul olub. Necə babasınız? Nəvənizə necə babalıq eləyirsiniz? Nə bilim, indi bilirsiniz də, dövlətdə dəvə, övladda nəvə. Bu, əbədi bağlılıqdır. Bu, sirri heç kim aça bilmir. Nə üçün baba nəvələrin daha çox istəyir və xüsusən oğlan nəvələrin? Əlbəttə, mən fərq qoymuram. Bütün nəvələrim canımın ayrı-ayrı hissələridir. Hansı tərəfə toxunsan ağrıdır. Ancaq baba nəvə münasibəti, məhəbbəti bəlkə də həyatın sirridir, bilmirəm. Yəqin insan çatmadıqlarını, yetmədiklərini nəvəsinin simasında görür. Ona ümid bəsləyir və özünün həyata keçməmiş arzularını onun simasında gördüyünə görə, ona özünün davamçısı kimi baxdığına görə daha çox sevir, daha çox qayğısına qalır və onu daha çox əzizləyir. Yaxşı, bəs niyə nəvənizin nömrəsi telefonunuzda yox idi? Danışmasınız? Var, var. Var, hə, o sevimlilər bölməsi var, oradadır. 75-35 belə qabaqda var. Var. Hamısının nömrəsi var. Tamaşaçılara məlumat üçün söyləyirəm ki, soruşdum ki, nəvənizin nömrəsini verə bilərsinizmi? Əlaqə saxlayaq çəkiliş üçün. Dedi ki, mənim telefonumda onun nömrəsi yoxdur deyəsən. Yəni, o baxımdan mən indi o sualı verdim Səyyad müəllimə. Yəqin ki, incimədi. Yox, o bilmirəm necə elə demişəm. O, bilmirəm o hansı hissi, ruhi məqamında olmuşam ki, elə demişəm. Var, indi mən verilişdən çıxandan sonra göstərərəm sizə bir-bir adları ilə ki, bax, bu nəvələrimin telefonudur. Mən istəyərdim ki, Səyyad müəllimin nəvəsi ilə olan müsahibəni sizə təqdim edək. Görək, nəvə baba haqqında nələr söylüyor? Baba və nəvə arasındakı münasibət elə bir dərin hisslər var ki, yəni o dərin hisslər hələ də heç kəsə hələ aydın deyil. Yəni mənim babam bugünkü günündə mənə özü kömək olur, mənə dəstək verir, öz adına uyğun bir nəvəni bugün görmək üçün mənə müəyyən nəsihətləri hamısını verir. Babam nəvələrini sevən, onlara dəstək verən səbirli, təmkinli, eyni zamanda da mükəmməlliyin ötəsində mənim üçün olan bir şəxsdir. Dedim ki, sən mənim haqqımda nə deyə bilərsən? Mən sənin üçün kimə, necə babayam? Dedi ki, baba, sən mənim üçün hər şeysən. Hə, belə, sonra sən mənim üçün hər şeysən. Çox sözlərimi sənə deyirəm. Nəsə, bax, belə sözlər dedi, mən həyəcanlandım. Açıqı, bu yaşıma baxmayaraq həyəcanlandım ki, uşaq, məsələn, mənim haqqımda, gördüm, o da həyəcanlandı. Belə biraz dili də tutuldu. Bir neçə söz dedi, sözlərin çoxunu tuta bilmədim həyəcanımdan. Nə desəydi mənim üçün məqbul idi, ancaq mən bilirəm ki, mən onun üçün çox şey eləmişəm, eləyirəm, eləyəcəm də, ya təkcə onun üçün yox, bütün nəvələrim üçün. Mən ümumiyyətlə belə bir şey deyim də sizə, bizim qızımız olmadı. Bu mənada bir qədər özümüzü həm narahat hiss eləyirik, həm də yarımçıq hiss eləyirik. Mən ümumiyyətlə düşünürəm ki, qızı olmayan ailələr yarımçıq ailələrdir. Atıya, anaya ömrün son çağlarında qız son dərəcə vacibdir. Ananın ən birinci rəfiqəsidir, sir yeridir, doğması da əzizidir. O cümlədən
oğlan nəvələrdir, sözsüz ki, əzizdirlər, əvəzsizdirlər. Yəni, bu elə bir bağlılıqdır ki, sirri tam açmaq olmur, həm də izah eləmək olmur. Nəvə gələndə sənə elə gəlir ki, sənin balacalığın gəlir, sənin kiçik yaşın gəlir, kiçik yaşdakı o balaca səyyad gəlir. Nəvələriniz də oğlandı? Belə deyim sizə, dördü oğlandı, üçü qızdı. İndi Allaha şükür ki, hər iki paydan varımdır və... Arzunuz ürəyinizdə qalmayıb, belə deyim. Arzun ürəyimdə qalmadı, ürəyimizdə qalmadı və elə onları da öz balamız kimi, təbii, nəvələr hamısı babanın, nənənin balalarıdır, övladlarıdır. Həyatınızda bu vaxta qədər dediyiniz sözlərə görə peşman olmuşsunuz, yoxsa sustuğunuza görə? Hə, dediyim sözlərə görə də peşmançılıqlarım var. Sustuğuma görə də peşmançılıqlarım var. Hər iki tərəf var. Yəni, insan bir sifətli deyil axı, bir xətli, robot deyil axı. Mən də bir insanam, mən də canlıyam, mənim də qəlbimin arzuları var, Səməd Urğun deyirdi. Sonra bağat qınına çəkilənlərə ürəklə gərəkdir, dilinə gərəkdir, şair deyir yenə. Ümumiyyətlə, insan bir varlıq kimi onunla qeyri-adi, bəşərin yaratdığı təkrarsız, Allahın yaratdığı təkrarsız bir varlıqdır ki, 1 milyon adam düzərsən yan-yana, onun hamısının öz xarakteri var, öz sifəti var, öz yerişi var, öz dünya görüşü var. Bir insan mütləq şəkildə digərini təkrarlamır. Düzdür, ekizlər bir-birini oxşayır. Hətta o ekizlərin də, tuta ki, adicə, meyviyə münasibəti fərqlidir. Tuta ki, hər iki ekizin ikisi də almanı sevir. Mümkündür. O biri narı daha çox sevir və yaxud armudu sevir. İnsan təkrarsızdır. İnsan bənzərsizdir. Ona görə də insanın həyatında hər cür şeylər olur. Demək lazım olan məqamda o sözü deyə bilmir, tikan olur, batır ürəyinə. Bəzən də lazım olmayan dərəcədə yersiz söz deyir, hərəkət edir və bu da sonradan ona ağrı verəcək bir məsələyə, problemə çevrilir. Kaş ki, insan hərəkətini ötürə biləyir də, ona görə də yaşlı adamlar bəzən cavan uşaqlara belə deyirlər, 17-18 yaşında ya orta məktəbdə oxuyana ki, kaş sənin yerində olaydım. Sənin yerində olaydım, ancaq bu ağlım o yaşında mənim üstümdə olaydı, mən bilərdim necə yaşayardım. Təəssüf ki, bu əbədi problemdir. Heç vaxt 60 yaşında, 70 yaşında kişi 17 yaşında oğlana çevrilib, öz ağlı ilə yenidən həyatını yaşaya bilməz. Bunun üçün axsaqqalların, müdriklərin sözlərinə baxmaq lazımdır. Eyni zamanda axsaqqal, müdrik adamlarda gəncliyin tərbiyəsində lazım olan məsələləri deməlidir. Sənin yaşlı adam... Qısqançılıqla yanaşmamalıdır. Qətiyyən, öyrətməlisən. Bu, nə var ki burada? Elm o zaman çoxalır ki, sən onu başqaları ilə bölüşürsən, başqalarına da söyləyirsən. Bu, gözəl insani keyfiyyətdir, insan paxıllı olmamalıdır. Aydın, çox sağ olun, Səhət müəllim, studiyamıza gəldiyinizə görə. Dərin təşəkkür edirəm. Diqqətiniz üçün təşəkkürlər, dəyərli dostlar. Studiya çiçək göndərdiyinə görə Axçiçəyimə təşəkkür edirəm. Geyimim X-Lady dükanına məxsusdur. Saçım və makyajım üçün isə təbii ki, Lilas Baku Gözəllik Mərkəzinin kollektivinə dərin təşəkkür edirəm. Özəlliklə Sevinç xanıma. Gələn həftə yenidən qarşınızda olmağı ümid edirəm. Allah əmanət olun.